Salam əziz izləyicilər və Fikirli kanalı takipçiləri. Bugün sizlərin qarşısında Temunun yeni bir kampaniyası var. Onu sizlərə göstərmək istəyirəm. Temuda 8 ədəd pulsuz məhsul almaq və bu kampaniyanın şərtləri nələrdir və bu 8 ədəd pulsuz məhsulun içərisində nələr verir və bunların qarşılığında bizdən nələr tələb eləyir? Bunun haqqında bir video hazırlamışam. Ümid edirəm ki, sizlər üçün bu video faydalı olar. Əgər videolarımızı bəyənirsinizsə, xahiş edirəm dostlarınızla paylaşın və videolarımızı bəyənin ki, maksimum dərəcədə bizə dəstək ola biləsiniz. Deməli dostlar, burada aşağı-yuxarı bu kanalımızda bizim pulsuz məhsullar haqqında videolarımız çoxdur. 2 ədəd məhsul və yaxud da 4 ədəd məhsul belə kampaniyalar haqqında videolar çəkmişik. 8 ədəd məhsulun aşağı-yuxarı demək olar məntiqi eynidir. Sadəcə burada belə bir məsələ var. Bu biraz fərqlidir. Bəzən elə pulsuz məhsullar var ki, yəni onu sərf eləmir almaq. Yəni ucuz məhsullar verir. Bəzən isə verdiyi məhsullar qarşılığında aldığınız məbləğin dəyərinə dəyir. İlk öncə bu 8 ədəd pulsuz, yəni mənə 8 ədəd verib, yəni videoya keçməmişdən qabaq mən sizlərə izah eləyim ki, elə adam var 5 ədəd verir, elə adama var 9 ədəd verir. Yəni bu kampaniyanı hər istifadəçiyə verməyə bilər. Başdan deyim, sonra kommentlərdə yazırsınız ki, bəs bu mənə vermir və yaxud da ki, mənim telefonumda bu 8 ədəd pulsuz məhsul aktiv deyil. Ona görə başdan sizlərə bunun sualının cavabını verim. Deməli, ilk öncə yenə profil bölməmə keçirəm. Profil bölməsini keçdikdə burada məndə mesajlar bölməsinə keçid eləyirəm və promosiona bölməsinə keçirəm. Baxın, gördüyünüz kimi burada ikinci bölmədə 2 ürün pulsuz hədiyyə kampaniyası var və burada 0 manata 8 hədiyyə kampaniyası var. Mən sizlərə bugün bunu göstərəcəm. Çox uzatmadan keçirik həmin kampaniyamıza. Baxaq görək burada bizlərə nələr verir və bunun şərtləri nələrdir. Gördüyünüz kimi belə ekran gəlir. Deməli, burada kod şəklində də əlavə eləyib. Əgər siz promosiyon bölməsindən həmin bu kampaniyanı tapa bilməsəz, axtarış yerinə Star Gift 000 yazırsınız. Ekrana da bu şəkildə əlavə etmişəm. Yazdıqda bu ekrana, yəni 8 ədəd, bəzən 9 ədəd məhsul kampaniyasına qoşulmuş olursunuz. Deməli, məndə belə məhsullar çıxır, 8 ədəd çıxır. Burada da ki, vaxt yazıb 2 gün 19 saat. Bir də görürsünüz, bu vaxt yenilənir. Bir ücretsiz hədiyyə eklə. Mən buradan tez bir şəkildə hədiyyələr əlavə edirəm. Burada kurallar bölməsi var. Bu hədiyyələri əlavə etməmişdən əvvəl buradan kurallar bölməsindən siz bunun şərtlərini oxuya bilərsiniz. Yəni vaxtınız varsa oxuya bilərsiniz. Mən buradan məhsul seçmək istəyirəm. Deməli, burada diqqətimi çəkən əslində birinci aslandan biraz bahalı məhsullar verir. Ayaqqabı kimi, proyektor kimi məhsullar verir. Baxaq sonraki məhsullarımız nə olacaq? Deməli, buradan mən nə seçmək istəyirəm? Bir dənə tez bir şey. Burada proyektor görmüşdüm. Magix Bullets. Onun qiyməti biraz bahadır. Baxın bu. Deməli, Huawei 300 Pro gedir. Əlavə etmək istəyirəm. Birinci məhsulumuzu əlavə etdik. Aha, 8 üzrət siz hədiyyə eklədim. Baxın, 8 ədəd məhsul əlavə etmişəm. 8 hara hədiyyənin yüksək dəyərə sahib, dəyəri 262.97 aylayırıq. Burada kupon iadəsi çarx çıxır. Bunu çarxı çeviririk. Kuponlardakı bunun haqqında kifayət qədər kanalımızda məlumat var. Dostlar, mən 8 ədəd məhsul seçmişəm. Deməli, bunun məntiqi nədir? Mən sizlər üçün bunu hesabladım və bir araşdırdım. Almamışdan qabaq siz də aşağı-yuxarı özünüzə bir məntiq çıxarda bilərsiniz. Seçdiyiniz məhsulların dəyəri nə qədərdirsə, tutaq ki, mən burada 8 ədəd məhsul seçmişəm. 262.97, yəni aşağı-yuxarı 263 manatlıq. Uyğun sifariş başına 40% yıldız kazanır. Yəni siz tutaq ki 20 manatlıq məhsul sifariş vermisinizsə, onun 40% ulduzu hesablanır. Burada da açıqlaması var. Burada kurallar bölməsi var. Siz oradan baxa bilərsiniz. Baxın, burada sual işarəsi bölməsinə tıkladıqda, klik etdikdə burada bizə açıqlamasını verir. Misal üçün, baxın, burada yazır ki, nitelikli sifariş üye sifariş tutarının 40% kadar yıldız kazanır. Yəni siz 200 manatlıq məhsul alırsınızsa, onun 40%-ni. Mən sizlər üçün burada hesablamışam. Yəni buradakı məhsulları əldə etmək üçün nə qədər ulduz lazımdır ki, siz bu məhsullar sizə pulsuz bir şəkildə gəlsin və buradan bu şəkildə eləyə bilərsiniz. Yəni burada baxın, gördüyünüz kimi burada əlavə etmişəm. Misal üçün 262.97, yəni 263 manat
dəyərindəki məhsulları əldə etmək üçün, yəni ücretsiz 8 hədiyyə ala bilmək üçün burada yazılıb. Yəni məndən 680 manatlıq sifariş etməyimi istəyir. Yəni burada məntiq necə işləyir? Baxın, burada gördüyünüz kimi açıqlamışıq. 17-nin ən yaxın üst katını, baxın gördüyünüz ki, burada deməli nədir? Misal üçün mənim 263 manatlıq məhsulum var. Gərək yıldız sayısı ürünlərin fiyatı 17-nin bir üstünə yuvarlanır. Bu sayı kadar hesablanır. Yəni 17 vurulsun 15, 255 eləyir. 17 vurulsun 16. Baxın gördünüz ki, burada 262.97 manatlıq sifarişin 255-dən böyük, amma 272-dən küçük 272-yə yuvarlanır. Yəni burada nə demək istəyir? Yəni 272 ulduz 40%, yəni 272 ulduz eləyir. Yəni siz burada 272-dən ulduz toplamalısınız. Bu da ki, bərabərdə 680 manat. Yəni siz 680 manatlıq bir məhsul sifariş verdikdə misal üçün mən özümə görə hesablamışam. 680 manatlıq bir məhsul sifariş verdikdə mənə bu 8 ədəd məhsul gəlir. Yəni mənim seçdiyim məhsulların dəyəri burada qeyd eləmişəm 262 manat 97 qəpik, yəni 263 manatdır. Misal üçün, baxın burada bir dənə də misal sizlərə verim. Daha aydın şəkildə başa düşmək üçün. Yəni 11 manatlıq bir məhsul alsaz, yəni tutaq ki, siz 11 manatlıq pulsuz məhsul seçmişsiniz. 8 dənə məhsul seçmişsiniz. Yəni bu 11 manatlıq təbii ki, böyük olacaq. Yəni o hesablamanıza görə deyirəm. 11 manatlıq bir məhsul seçmişsinizsə, burada tutaq ki, yazılıb 11 manatın məhsulu üçün sizdən 17 dənə ulduz tələb eləyir. Baxın gördüyünüz kimi 17 dənə ulduz, 17 dənə də ulduzu toplayırsınız. Yəni onun qarşılığında da sizlərə həmin 11 manatlıq məhsul verir. Tutaq ki, belə hesablayaq. 300 manatlıq bir məhsul sifariş vermisinizsə, 300 manatlıq məhsulu hesablayaq. Baxaq görüm nə qədər çıxacaq dəyəri. Baxın, ürün fiyatını 17-nin bir üst katına yuvarlanır. Yəni burada baxın hesablayıb 389-dan böyük, amma 306-dan küçük 306-ya yuvarlanır. Sonuç 300 manatlıq bir ürünü ücretsiz almaq üçün 306 yıldız gərəkir. Yəni üstdə deməli 11 manatlıq bir məhsul üçün 17 dənə lazımdırsa, avtomatik biz 300 manatlıq bir məhsul seçmişiksə, 306 dənə ulduz lazımdır bizə ki, yəni bu məhsulu əldə etmək üçün. 300 manatlıq yıldız içində 40%-ni hesablayır. Yəni bizə burada məntiqlə hesablayıb 765 manatlıq alış-veriş eləməliyik. Yəni biz 765 manatlıq Temudan alış-veriş eləyəndə bu 300 manatlıq məhsul bizə gəlir. Yəni siz buradan əlavə olaraq 400 manat da hesablaya bilərsiniz və yaxud da 100 manat da hesablaya bilərsiniz. Məsləhət görürəm ki, ChatGPT-nin də linkini hamı bilir onsuz da bu videonun açıqlamalarına əlavə eləyərəm. Yəni promosyonlarda yazdığı kimi burada da ChatGPT hesablayıb bizlərə yəni yenə də əgər burada səhv verdiyimiz bir məlumat varsa, bilən varsa kommentlərə yaza bilər. Yəni mən bu şəkildə hesablamışam. Dostlar, bir də önəmli bir not qeyd edeyim sizlərə. Yəni buradan hər hansısa bir alış-veriş edirsinizsə, yəni bu kampaniyalara alış-veriş etmək tamamilə sizlərə məxsusdur. Yəni fikirli kanallar olaraq biz sadəcə bunları sizlərə izah eləyirik. Eynən də 0.01 kampaniyasını izah etmişik. Əgər ondakı hesablama qaydasına baxmaq istəyirsinizsə, bu videonun açıqlama bölməsinə əlavə etmişəm dostlar. Oradan siz klik eləyib həmin videoya baxa bilərsiniz. Yəni mən burada özümə görə hesablamışam. Alıb almamaq sizə qalıb. Yəni yoxlayıb yoxlamamaq da sizə qalıb. Sadəcə mən burada özümə görə hesablayıb və bir də nəticə çıxartmışam. Nəticədə ulduz sistemi bu şəkildə işləyir. 8 ədəd pulsuz məhsula. Yəni sərfəlidirmi, sərfəli deyilmi, onu siz qərar verəcəksiniz. Mən şəxsi fikrimi soruşursunuzsa, 300 manatlıq bir məhsulu aldıqda 765 manat. Yəni baxır məhsula dostlar. Yəni 300 manatın içərisində həqiqətən dəyərli əşyalar seçmisinizsə, siz burada 765 manatlıq alış-veriş etdikdə təbii ki 765 manatın içərisində də verdiyiniz sifarişlər də gəlir. Təbii ki bunun içərisində gömrük xərcləri var. Yəni böyük bir məbləğdə nəsə alsaz bilirsiniz ki gömrüyün $300 limiti var. Yəni 510 manatı keçdiniz, avtomatik 36% rüsum ödəyirsiniz. Yəni mən burada məsləhət görərdim.
Çox böyük yox. Yəni 8 ədəd məhsulun içərisində 100 manatlıq, 70 manatlıq seçə bilirsinizsə daha yaxşı. Seçə bilirsiniz, aşağı-yuxarı tutaq ki, 80 manatlıq bir məhsul seçsəz, 80 manata daha az məhsul aldıracaq mənim fikrimcə. Baxın, burada 80 manata hesablasaz, 70 manata 80 manatlıq ala bilərsiniz. Baxın, burada deməli 80 manat 85 yıldız gərəklidir. 212 manatlıq aldır. Yəni az deyil. Yəni bunu gözə alırsınızsa, siz belə böyük məbləğdə alış-veriş edəcəksinizsə, bundan istifadə eləməyə dəyər, amma çox böyük də yox. Məsələn, mən burada göstərmək üçün seçmişəm, yəni 300 manatlıq məhsul seçmişəm. 300 manata görə də mən 700-800 manat burada məhsul almaram dostlar. Bu şəkildə, yəni sərf eləyib eləməməyin qərarını siz verəcəksiniz. Təbii ki, burada özünüzə uyğun bir məhsul, yəni məhsullardakı baxmaq üçün aldığınız məhsulların dəyərinə əlavə bir telefonda, dostunuzun telefonunda və ya da kompüterdə, notebookda açıb həmin məhsulun qiymətinə baxa bilərsiniz. Yəni elə məhsul var, 100 manatlıq məhsul seçərsiniz, elə məhsul var ki, onun qiyməti heç 100 manata dəymir, 50 manatlıq məhsuldur. Bu şəkildə. Dostlar, bu şəkildə videomuz var. Yəni videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, siz ağlınızda sual qalmaz. Kommentlər bölməsində yazın. Xahiş edirəm dostlar, kanalımıza abunə olun və maksimum bizə dəstək olun ki, belə videolarla sizlərin qarşısında olaq.